31 mart faciəsinin 100-cü il dönümü Qobustanda da qeyd olunub. Acıdərə ərazisində yerləşən şəhid türk zabitinin məzarı ziyarət edilib. Burada uyuyan Qazaq İslam ordusunun zabiti, naməlum əskərin qəbri önünə gül dəstələri düzülüb. Abidə önündə izdiham yaşanıb. Böyükdən kiçiyə hər kəs soyqırma abidəsini ziyarət edib. Çıxış edənlər bildirib ki, Şamaxı qəzasının tərkibində olan Qobustanın 30-a yaxın kəndində qırğınlar törədilib. Günahsız insanlar, körpələr, yaşlı və qadınlar amansızca qətlə yetirilib. Süngiyə çəkilib. Həmçinin qeyd edilib ki, Tarxı Cümə məscidində düşməndən qaçaraq gizlənmiş yüzlərlə insan diri-diri yandırılıb. Vəhşiliklər bununla bitməyib. Rayonun Nabır və Sündü kəndlərində yaşlı və körpələrə amansız işgəncələr verilib. Onların başlarına mismar çaxılıb, diri-diri üzərləri soyulub. Körpələr mismarla döşəməyə mismarlanıb. 1918-ci ildə Azərbaycanda baş verən qırğınlara qarşı dövrün Çar İmperiyasının laqeydliyi Azərbaycanın tək qalmasına səbəb oldu. Elə bu zaman Azərbaycan nəbədi və əzəli qardaşı olan türklər Azərbaycana sahib çıxmağa başladı. Azərbaycana gələn Qafqaz İslam ordusu Nuri Paşanın komandanlığı ilə Azərbaycanı düşmən tapdağından xilas etdi. Həmin hadisələr zamanı 1130 türk əskəri qəhrəmancasına şəhid oldu. Önündə dayandığımız bu abidə də döyüşlər zamanı şəhidlik zirvəsinə uzanmış türklərin xatirəsini uzaldılıb. Bütün bu hadisələrdən 100 il ötməsinə baxmayaraq həmin hadisə böyük kədərlə anılır. Aytas Mürsəlova, Rəşad Aydın, Anar Ömərov, Dünya TV.